Salam əziz izləyicilər, mən şairə İsmirə Günəş. Bugün qəhrəmanımız İlyasov Şükürün ocağının ziyarətindəyəm. Yanımda Şükürümüzün anası dayanıb. İç Qarabağ savaşlarından olan qəhrəmanımız Bəşirov Oqtayın bacısı dayanıb və həmçinin Balağayev Seyfəddinin anası dayanıb. Biz birlikdə bu ocağa ziyarətə gəlmişik. Hal-hazırda istəyirəm qonaqlarımız ürək sözlərini sizlərlə paylaşsın. Daha sonra isə mən şəhidimizin anasına fəxri fərman təqdim eləyəcəm. İlk öncə Seyfəddinimizin anasından başlayaq. Buyur anam. Mən Seyfəddin Balağayevin anası, Bəsxanım müəlliməyəm. Qürur duyuram. Burada qonaq gəlmişik. Bizim gözəl Şükür balamızın ocağına gəlmişik. Allah ruhunu şad eləsin, cəmi şəhidlərimizin məqamını uca eləsin. Anasına, analarına, bütün analarına Allah səbr düzün versin. Amin Allah. Mən Oqtay Bəşirovun bacısıyam. Mən fəxr edirəm ki, kəndimin belə gözəl şəhidi var, Şükür balamız. Zeynəb anamızın balasıdır. Allah Seyfəddin qardaşıma, Seyfəddin qardaşımın cismanında Şükür qardaşıma, Oqtay qardaşıma, bütün şəhid qardaşlarıma qəni-qəni rəhmət eləsin. Mən fəxr edirəm ki, mən Oqtayın bacısıyam. Mənim qardaşıma Güləmli kəndinin məktəbə adı verilib. Dəvəşkətdə məhəllə, küçə adı verilib. Mən bütün, hər kəs ki, mənim qardaşımın işində əli var. Hər kəs mənim qardaşımı uca tutur. Bütün şəhidlərlə bir yerdə. Onlara Allah can sağlığı versin. Günləri xoş, ömürləri uzun olsun. Bütün şəhid analarına Allahdan səbir diləyirəm. Mənim anam Bala dağına dözməyib, rəhmətə gedib. Mən anamı əvəz edəcəyəm. Allah bütün analara can sağlığı versin. Anama da, Zeynəb anama da, bütün analara Allah can sağlığı versin ki, balalarını yaşada bilsinlər. Siz də çox sağ olun. Bugünkü gündə əziyyət çəkmişsən. Evindən, şeyindən didə geçmişsən. Çox sağ ol. Mən çox minnətdaram ki, çox şad oldum ki, sizinlə tanış oldum. Allah sizdən razı olsun. Allah ki, balı gözünün ölçülərlə yataqanım. Bahəm inşallah. Və Şükürümüzün anası, qəhrəmanımızın anası, ev sahibi, bu ocağın sahibi, bu muzeyin sahibi Zeynəb anamız. Hoş gelmişsin İsmirə qızım. Bugün bizim şəhidlərimizin, üç şəhid balamızın, ilki bizim Seyfəddinin, Urfan balamızın, üçünün də abidə açılışı idi. Bugün siz orada iştirak elədiniz. Doğrudan da çox gözəl oldu. Orada gözəl iştirak eləmək üçün. Yəni oradan da şəhid ailələr, şəhidlərimizin evlərini ziyarət elədiniz. Seyfəddin balamızın evin, yəni Oqtay balamızın düzdür, gedə bilməsək də inşallah Allah nəsib eləyər. Yəni də onun qəbrini də gedib ziyarət eləyərik. Yəni Şükürün evini ziyarət elədim. Düzdür, bizim Güləmlidə 3 dənə şəhidimiz var. Biri 44 günlük Şükür, ikisi də 92-nin şəhidləridir. Şəhid Oqtay bacısı, biri də Mövsüm dayının da oğlu. Yəni onlar ikisi də şəhidlə bir yerdə şəhid olublar. Yəni Allah bütün şəhid balalarımızın məkanı cənnət, ruhu şad olsun. Sağ ol ki, doğrudan da səni mən izləyirəm. Sən çox bölgələrdə şəhidlərimizi tanışdırırsan. Yəni şəhidləri ziyarət edirsən, evlərinə gedirsən, şəhidləri çəkib elə paylaşıb, yəni şəhidlərə dəyər verən hər bir kəsə öz təşəkkürümü bilirəm. Sağ ol ki, bugünkü gündə yəni bizi də yaddan çıxartmadın, Şükürün də otağın gəlib ziyarət elədin. Allah kömək. Bugün mənim şəhid Seyfəddin balamın anası da qonaqdır. Oqtay balamın da bacısı, ana əvəzi bacısı qonaqdır. Yəni ziyarət elədi. Yenə də Allah bütün şəhidlərimizi, hamısı qəhrəmandır. Şabramızın 34 şəhidi var. 34-ün də həqiqətən qəhrəmandır. Bax, burada Xəyal balamızın kitabı var. İlkin balamızın kitabı var. Yəni, ümumiyyətlə çalışacaq öz rayımızın, uşaqlarımızın şəkilləri də olsa. Əlbəttə, Oqtay balamızın şəkili var orada. Yəni, indi o vaxtı maması tanıtdım. İndi nə qədər xəbərin canı sağdır. Yaşayırsa, qardaşını da yaşatmalıdır. Bir daha çox təşəkkür edirəm. Sağ ol, var ol ki, bugün o tədbirdən çıxıb, yəni biz şəhid ailələri ziyarət edib, əziyyət çəkib gəlmişsən.
Sağ ol. Sağ ol, dəyər verdiyi üçün çox sağ ol. Təşəkkür edirəm hər birinizə və hal-hazırda gördüyünüz kimi Dəmir Yumruq Alfa Cəmiyyətinin qəhrəman şəhidimiz Şükür İlyasov üçün təşkil etdiyi fəxri diplomu anasına təqdim edəcəm. Ancaq təqdim etməzdən əvvəl istəyərdim ki, bu diplomda yazılan yazıları çatdırım nəzərinizə. Deməli, Azərbaycan Respublikası Ali Baş Komandanı Qalib Sərkərdə cənab İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad olmasında haqq savaşı, vətən müharibəsinə göstərdiyi şücaətə görə şəhidlik zirvəsinə ucalaraq şəhadətə qovuşan zəfər gününü bizlərə yaşadan şəhid İlyasov Şükür Qəmbəroğlu Dəmir Yumruq fəxri diplomuna layiq görülür və diplom onun anası Zeynəb xanıma hal-hazırda təqdim olunur. Bir daha təşəkkür edirəm ki, belə bir övlad böyütmüsünüz. Haqqınızı bizə halal eləyin. Şəhidimizin ruhu şad olsun. Onun timsalında bütün şəhidlərimizin ruhu şad olsun. Allah hər birimizə səbir və dözüm versin inşallah. Allah can sağlığı versin sənə də. Çox sağ ol. Yəni bizi də dəgərləndirib bu diplomu, təşəkkürnaməni vermək böyük bir ucalıqdır, fəxrdir. Yəni ki, doğrudan da fəxr eləməyə, yəni anı yox, fəxr eləməyə də yəni oğullar böyütmüşük, vətənçi. Həqiqətən də şəhidlik hər insana nəsib olmur, ancaq yenə də çətin də olsa, itki ağır da olsa, yenə də qürur verəcək. Əlbəttə, hər bir ana evladına, şəhid balasına qürur duyur. Mən də bir şəhid anası olaraq şükürlə qürur duyuram. Mən onu həmişə də qürur duymuşam, indi də qürur duyuram ki, doğrudan da mən belə bir vətən üçün, necə deyim ki, gözəl bir evlad vətən üçün böyütmüşəm. Allah razı olsun hər birinizdən. Şəhidlərimizin ruhu şad.